Вооруженные силы Российской Федерации продолжают специальную военную операцию на Украине. Rusiya Federasiyası Silahlı Qüvvələri Ukraynada xüsusi hərbi əməliyyatı davam etdirir. Yüksək dəqiqlikli havadan buraxılan raketlərlə Ukrayna qoşunlarının Donbasdakı zirehli texnikası, yanacaq tədarükünün icra olunduğu Starokonstantinov və Xmelnitski vilayətlərindəki böyük yanacaq anbarları vurulub. İskender əməliyyat taktiki raket sistemi vasitəsilə Donetsk vilayətinin Kamenka yaşayış məntəqəsində iki böyük raket artilleriya silahları ambarı məhv edilib. Ukrayna-Belarus sərhədi yaxınlığında Rovna vilayətinin Tumen yaşayış məntəqəsi rayonunda hava döyüşü zamanı Ukrayna hərbi hava qüvvələrinə məxsus Su-24 təyyarəsi vurulub. Rusiya aerokosmik qüvvələrinin hava hücumundan müdafiə vasitələri ilə sutka ərzində İzyum, Novaya Kakhovka, Donetsk, Nikolayev, Berdyansk, Gorlovka, Lugansk və Rubejnaya yaşayış məntəqələri rayonunda Ukraynaya məxsus 10 pilotsuz uçuş aparatı məhv edilib. Gün ərzində əməliyyat taktiki aviasiya və raket qüvvələri tərəfindən Ukraynanın 64 hərbi obyekti vurulub. Vurulanlar sırasında Nikolayev vilayətinin Berezniqovataya yaşayış məntəqəsi rayonunda Ukrayna xüsusi əməliyyat qüvvələrinin qərargahı da daxil olmaqla 4 idarə etmə məntəqəsi, həmçinin Jitomir vilayətinin Malin şəhri rayonunda 1 S-300, Ugledar və Slavyansk rayonlarında ikisi Buk-M1 olmaqla 3 zenit raket kompleksi olub. Həmçinin 3 reaktiv yayılım atəş sistemi qurğusu, 2 artilleriya batareyası, Ukrayna hərbi texnikasının 49 cəmləşmə rayonu və Ukrayna silahlı qüvvələrinin dayaq məntəqələri məhv edilib. Ümumilikdə, xüsusi hərbi əməliyyat başlayandan indiyədək 124 təyyarə və 77 helikopter, 214 zenit raket kompleksi, 321 pilotsuz uçuş aparatı, 1752 tank və digər zirehli döyüş maşını, 184 reaktiv yayılım atəş sistemi, 734 səhrə artilleriya topu və mina atan, o cümlədən 1640 ədəd xüsusi hərbi avtomobil texnikası məhv edilib. Rusiya Müdafiə Nazirliyi dəfələrlə Kiyev millətçi rejiminin Ukraynadakı hakimiyyətini saxlamaq və dünya ictimaiyyətini çaşdırmaq üçün istifadə etdiyi yalanları ifşa edib. Məsələn, martın 20-sində Prezident Volodymyr Zelenski İsrail Knesseti deputatlarına video müraciətlə çıxış edərək, Rusiyanı güya Çerkassa vilayətinin Uman şəhərini vurmaqda ittiham edib. Çıxışının dramatik effektini artırmaq üçün Prezident bildirib ki, bura hər il 10 minlərlə İsraillinin ziyarət üçün getdiyi yerdir. Qeyd etmək istərdim ki, xüsusi hərbi əməliyyat zamanı Rusiya silahlı qüvvələri mülki obyektlərə, xüsusən də ibadət yerlərinə zərbələr endirmir. Məhz Kiyev rejimi beynəlxalq humanitar hüququ və əxlaq normalarını pozaraq, bu cür obyektlərdən toplanış məntəqəsi kimi silah və nasistlərin hərbi əməliyyatlarda iştirak üçün göndərilməsində istifadə edir. Bugün biz Uman Yahudi icmasının üzvlərindən birinin Zelenski rejiminin bu məqsədlərlə şosse döngəsi F1 ünvanında yerləşən yeni şəhər sinagogunun binasından istifadə etdiyinə dair əldə etdiyi sübutları təqdim edirik. Martın 21-də, yəni Zelenskinin Knessetdəki çıxışından bir gün sonra çəkilmiş fotolarda sinagogun ərazisində millətçilərdən iki kolonunun formalaşdırılması qeydə alınıb. Diqqətinizə çatdırıram ki, sinagog binasında saxlanılan əmlak, silah və döyüş sursatları əvvəlcə millətçilər tərəfindən yük maşınlarına yüklənib, sonra isə tikinti tullantıları olan torbalar kimi maskalanıb. Eyni zamanda Ukraynanın qərb regionlarından millətçilərin və əcnəbi muzluların daşınması üçün fotoşəkillərdən də aydın göründüyü kimi, məktəb nəqliyyat vasitələri kimi rənglənmiş və üzərində uşaqlar işarəsi olan avtobuslardan istifadə olunur. Beləliklə, Umandakı Yahudi dini obyekti Kiyev millətçi rejimi tərəfindən bilərəkdən hərbi məqsədlər üçün istifadə olunur ki, ona zərbə indirilərsə, münaqişə yaratmaq və Yahudi dini qurumları tərəfindən Rusiyaya qarşı siyasi təzyiq etmək mümkün olsun. Объект иудейского культа в Умане намеренно используется киевским националистическим режимом в военных целях, чтобы в случае огневого воздействия по нему спровоцировать конфликт и политическое давление еврейских религиозных организаций на Россию.